Biz valideynlər hamımız direktorun həbs olunmasını istəyirik. Bunu bugün 162 saylı məktəbin qarşısında özünü həmin məktəbin 3-cü mərtəbəsindən ataraq intihar edən Elina Hacıyevanın anım mərasimində məktəbdə oxuyan şagirdlərdən birinin valideyni Səbinə Əliyeva deyib. Öz övladına görə narahat olan valideyn, direktor, təhsil hissə müdiri, sinif rəhbərinin və Elinanın ölümündə günahkar olan hər kəsin həbs olunmasını istəyib. Biz bu gülləri Elinanın özünü atarkən düşdüyü yerə qoymaq istəyirik. Qapının ağzına deyil. Amma bizi içəri buraxmırlar. Niyə? O uşağı tərpətmək olardımı o hadisədən sonra? Bunu heç mi düşünmədilər o uşağı yerindən tərpədəndə? Mən öz uşağıma görə qorxuram. Bütün valideynlərin tələbi direktorun həbs olunmasıdır deyə valideyn bildirib. Yani bu da hər şey sübutdur da. Bundan başqa da sübut nə ola bilər ki? Bütün valideynlərin danışdığına görə hamısı bu direktordan qorxur. Bir kəlmə heç kim danışa bilmir burada. Ağzını aça bilmir. Çünki direktor hamısına hədə qorxu gəlir. Gəlir ki, sizin gecə vaxtı uşağınızı yatan yerdə apararam. Məktəbinizdən süsü belə eləyərəm, elə eləyərəm. Uşaq yıxılan vaxt heç kimi qoymayıb yaxınlaşmağa, heç kim telefonuna əl vurmağa, ambulans çağırmağa. Amma bu direktordan nədən çəkilir, niyə çəkilir? Yəni, bu direktor kimə güvənir, onu bilmirik. Zəhmət olmasa prezident xahiş edir ki, bu məsələ ciddi yanaşsın və tələb edirik ki, azadlıqdan məhrum olsun. Onun içində də həkimlər, çünki aparatı çıxardırlar. Yəni ki, sinif rəhbərinin də bu xəbərdən çox xəbəri olub, uşaq neçə dəfələrlə yaxınlaşıb, deyib ki, uşaqlar mənlə yaxşı danışmırlar, köbut rəftar edirlər, 11-ci sinif uşağı döyüb koridorda mənlə uşağa sataşırmış. Çox bu təzyiqlərə məruz qalıb. Nə bilim, araşdırmaq lazımdır. Cinayətkarlar öz cəzasını çəksinlər. Yəni bu aksiyanın keçirilə məsələn aksiyanın da əsas məqsədi odur ki, direktor azadlıqdan məhrum olsun. Yoldaşlar Jale xanım gəlməyiblər, qorxurlar gəlməyiblər, oradan yuxarıdan baxırlar.